Bəli, xoş gördük hər birinizi. Yenə də Xəzər TV-dən Nuş olsun verilişində. Nuş olsun bugün artıq düz 10 ildir ki, sizə hər gün gülər üzü ilə, gülər siması ilə Nuş olsun deyir və bütün yeməkləri də sizin üçün təqdim edir. Xəzər TV, ad günün mübarək. Bütün xəzərçilər, bütün əməkdaşlarımız ad gününüz mübarək. Hər kəs, xadimələrimiz, bizim montajçılarımız, redaktorlarımız, hər bir kəsi, bütün prodüserlərimizi, rejissor, operatorlarımız, hər kəsi mən ürəkdən təbrik edirəm. Çünki hər birinizin əməyi fərqlidir və heç birinizsiz bizim işimiz getməz. Hər kəsin öz işi var və o işin də öz yolunda, öz qaydasında sevərək gedir. Əgər Xəzər TV-yə girdinsə, Gülər üzlə səni mühafizə qarşılayır və o mühafizənin gülər üzü də tam sona qədər necə lazımdırsa qalır, özünü saxlayır. Bir sözlə, Xəzər ailəsi tam mehribanlığını hər zaman qoruyur. Ailəmiz, Xəzər ailəmiz, 10 ilimiz yox, inşallah balalarımız da qoy olsa 100 ilimizi qeyd etsin. Və hər zamanda belə qalaq. Bugün Xəzər TV-də Nuş olsun tamam fərqlidir, tam fərqli buraxılışda və bizim çox sevdiyimiz qonağımız da var bugün. Şəxsən mənim çox sevdiyim və onun öz alicənab danışığı, öz savadı ilə, hər zaman savadlı sözləri ilə, savadlı danışığı ilə, gözəl ifası ilə hər zaman harasa qonaq gedəndə biri saatını istəyir. Biri deyir, mənə maşını al, biri deyir, köynəyi hədiyə eləyərsən, biri deyir, kostümü hədiyə eləyərsən. Amma bizim ondan bugün istədiyimiz bilirsiniz nədir? Onun gözəl ifası, o gözəl siması, o gülər üzü bizim üçün o hər şeydən artıqdır. Beləliklə, bax, bizim hər kəsin çox sevdiyi bizim əməkdar artistimiz Ədalət Şükürov gəlir bugün bizim qonağımızdır. Buyurun, Ədalət bəy. Yeah.
yaxşı. Səsinizə, avazınıza quzu kesim. Ay, Ədalət bəy. Çox sağ olun. Bafu əla, bu bambaşqa. Mən birinci dəfə də oxuyuram və bu ədviyyatların ətri vurur. Biraz oxumaq çətin olur, biraz danışmaq çətin olur. Ona görə də mən bir də başa düşdüm ki, gərək ya oxuyasan, ya yemək pişirəsən. Ya da ki, oturub qulaq. Ədalət bəy, mən bilirəm ki, siz yemək qurmanısınız. Mən çayım və alır. Çayınızı bax, bura qoyuram. Siz də əyləşin burada. Mən sizin üçün qəşəyin bax, burada ləvəngi hazırlayacağım. Ləvəngi kotleti. Bir də ki, ləvəngi sizin kotleti? Üçün... Bəl, ləvəngi kotleti. Heç eşitmişsiniz ləvəngi kotleti? Valla, bizim amma... Azərbaycan mətbəxi o qədər zəngindir ki... Çox zəngindir. Və mən sizə deyim, bizim... aşbazlar gündə o qədər bir təzə şeylər icad edirlər ki, maşallah. Mən fəxr edirəm ki, doğrudan da Azərbaycanda bizim mətbəximiz çox zəngindir. Mən fəxr edirəm ki, yəni otdan da biz nəsə pişirə bilərik. Məsələn, yəni bu əlin ləzzəti bizdə var, əlimizdə bəli, dad var, duz bəli, var. Bəli. Ədalət bəy, hey, keçən dəfə də verilişdə dedim, mən fikir vermişəm ki, aşbazların 99.9% kişilərdir. Bəli. İndi özünüz də yaxşı yemək pişirəmsiniz də. Mən bildiyim qədərində qəşən yemək pişirəm. İndi hayf bugün kostyumda gəlmirsiniz. Yoxsa sizə də bir dənə qəşən bir yemək pişirəm. Mən neçə dəfə pişirmişəm sizin verilişdə. Bəli. Artıq 10 yaşdır maşallah. Mən bilmirdim ki, bax, vaxt belə ötür keçir. Və istəyərdim bizim tamaşaçılarımızı... Bu gözəl bayram münasibəti ilə təbrik edəyəm. Həqiqətən. Yəni, Xəzərin birinci günündən, Nuş olsun verilişi elə birinci gündəndir də. Ona görə də mən şəxsən Xəzər kanalı harada olub, Ədalət Şükürov orada olub. Bütün dövlət tədbirlərində, bütün nəcə şəhərdə olan tədbirlərdə, bayramlarda mən istəyərdim hər bir kəsə can sağlığa arzu edəyəm. Və keçən dəfə də dedim ki, bizim qardaş kanallar, məndən inciməsin, mən nə fakt var onu da deyirəm ki, Xəzərçili kanalı, yəni indiki, amma Ədalət bəy, indiki zamanədə texniki tərəfdən də, ümumiyyətcə, bir çox tərəflərdən, yəni üstündür, mən belə deyim. Xəzər TV-də sizi sevir axı, bax bu gözəl gündə, bu xoş gündə, hər adamı sevmir axı Xəzər TV-də. Biz kimi dəvət edə bilərdik, bizim ən əzizimiz, ən sevimlimiz. Belə onu görəndə könlümüz açılan kimdir? Ədalət Şükürovdur da. Çox sağ olun. Biz sizə təşəkkür edirik ki, bizim bax bu xoş günümüzdə, bu şad günümüzdə, bu özəl günümüzdə bu günü bizimlə paylaşmağa razılıq verdiniz və bizimlə gəldiniz. Bax bu gün burada çıxış edirsiniz. Təşəkkür edirik sizə. Çox sağ olun. Bax bu günü bizimlə. Yəni biz birinci gündən sonra hamımız bir yerdə qeyd eləyəcəyik. İnşallah. Bəli. Ayın 6-sı inşallah. Bəli. Və həmin o gecədə, Xəzərin 10 illiyinə həsr olmuş gecədə bizim dövlət məmurlarımız da olacaq. Bəli. Televiziya işçiləri, bizim qardaş kanalında rəhbərləri iştirak edəcəklər. Ona görə də açığı deyim, güclü hazırlaşırıq və səhər tezdən bizim operator Şahin dayı bütün şöbələri çəkə-çəkə bir sujet hazırlayacaq. Ona da indi hər halda baxarıq orada. Baxarıq. Görək necə çəkib Ədalət bəy. Ədalət bəy, yemək narahoz necədir? Əla. Mən bildiyim qədərinlə yox, hər zamanda onu mən görürəm ki, həm də idmanla da məşğul olursunuz. Yəni, yemək öz qaydasında çəkini saxlayırsınız hər zaman formada, həm aristokrat forması, həm sportsmen forması. Yəni, o idmançı forması da necə lazımsa sizdə var. Bütün bunları bir arada necə yola gətirirsiniz? Mən keçən dəfə də verilişdə dedim, yəni, arıqlamaq üçün gərək insan gündə 5 dəfə yesin. Bəli, sağlam qidalanma 5 dəfə. Əgər insan ümumiyyətcə yeməsə, onun problemi olacaq səhhətində də, yəni başqa tərəfdən qastritdir və s. Ona görə də yemək mütləqdir. Sadəcə biləsən, nə yiyirsən, onun dəyərin biləsən. Bizdə belə söz var, deyək yeməyin təyərini biləsən. Əlbəttə. Qarışdırmayasan. Bəli. Ona görə də yeməyinizi yeyin, amma bilin nə yeyin və... Su da mütləq sudan istifadə eləmək lazımdır və çalışın ki, mən indi fikir vermişəm hansısa bir məclislərdə, el şənliklərində siz fikir vermişsiniz ki, çoxu artıq yemir. Siz fikir vermişsiniz ki, boş qablar nəsə boşdur, biri biraz yiyir. Pəri saxlıyor. Bəli, hamı artıq istəyir ki, o xaricdə deyirlər ki,
insanın mədəniyyəti öz bədənin mədəniyyətindən başlayır. Aha. Ona görə də gərək bizim də maşallah mətbəximiz elə zəngindir ki, istər-istəməz adam yemək istəyir. Yəni ki, burada gərək özünü biraz saxlayasın. Ədalət bəy demək istədi ki, yəqin, yəni bilməm, indi mənə dəstək verəcək yoxsa yox, bütün mədəniyyətlərin başlanğıcı mədə niyyətindən başlayır. Bəli. Əlbəttə. Yəni, əsas budur. Gərək, ki, mədə niyyətin saf olsun, pak olsun. Bəli, bilirsiniz, insan yeyir yaşamaq üçün. Amma bəzi insanlar var ki, yaşayır yemək üçün. Yəni, yemək üçün yiyirlər, içirlər, yiyirlər, içirlər. Nəm səhərdən axşama kimi, əlbəttə ki, onun fəsadlarını yalnız sonra görə biləcək. Bir var yeməkdən həzz alasan, bir var ki, yediyindən həzz alasan. Biri də var, yiyəsən ki, yaşamaq üçün. Yəni, səndə problem olmasın. Ona görə də mənim əzlərim, yeyin. Bu həyatın, ləzzətin alın, amma hər şeyin dəyəri var. Öz miqdarında, öz qədərində. Bəli. Yəni, bunlara diqqət etmək lazım. Ədalət bəy, biz 10 illiyimizlə əlaqədar bu yaxında bir uşaq evinə getdik, uşaq sığınacağına getdik. Harada, hansı tərəfdə? Və bu harada Binəqədi tərəfdə, Binəqədi uşaq sığınacaq evinə getmişdik. Biz sizi də tez-tez görürük, qocalar evində görürük, uşaqlar evində görürük. Həqiqətən də bu insana tamam fərqli bir his gətirir. Şəxsən mən öz payıma deyim ki, insanın ruhu pakilaşır. Ora gedəndə, onları görəndə. Çünki onların simasında bir məsumluq yox, həm də mehribanlıq, daha çox sədaqət istəyəcək bir sima var ki, yəni onlar bunu istəyirlər, bunu tələb edirlər. Amma çox gözəl də baxırlar. Mənim şəxsən çox xoşuma gəldi. O sığınacaq evində gördüm, uşaqlar nə qədər təmizdirlər, nə qədər onlara diqqət olunur, yeməklərinə necə fikir verilir. Hətta mənə nə qədər zəng gəldi ki, usta, bax, filan yeməyi gətirirsinizsə, baxın, onun tərkibində bu olmasın, yəni biz onu uşaqlara vermirik. Yəni, bu qədər diqqət var. Siz necə, nə deyə bilərsiniz, bax, bu barədə ki, yəni, bu qayğı göstərilir öz qaydasında, öz yerində? Dövlət tərəfindən bilirsiniz, bir çox, əlbəttə ki, böyük bir işlər görünür. Ümumiyyətcə, uşaq evlərində, qocalar evlərində, sığınacaq evlərində və Xəzər televiziyası bunların hamısını işıqlandırır. Yəni, artıq böyük bir ehtiyac yoxdur bunun haqqında danışmaq. Ona görə ki, yəni, media tərəfdən bu işıqlandırılır hər tərəfdən. Mən sizə deyim, mən bir neçə uşaq evlərinin açılışında olmuşam, yəni təzə təməl qoyulandan. Və bu yaxınlarda biz, mən, Gülay xanım, Ayaz, biz iştirak elədik Mərdəkanda uşaqlar evində, oradaydıq biz. Ondan qabaq biz bir yerdə idi, elə həmin Mərdəkanda qüsuru uşaqlar var, orada da olmuşdu konsertdə. Yəni, bu bizim işimizlə bağlıdır və bacardığımızı orada eləyirik. Və mən yenə də deyirəm, dövlət tərəfindən böyük qayğı göstərilir və çox ciddi nəzarətdədir, əlbəttə. Mən çox istəyərdim ki, yəni, bir gün ayılaq ki, o uşaq evləri yoxdur. Mən çox istəyərdim ki, bir gün ayılaq ki, o qocalar evi yoxdur. Nə gözəl olardı. İnşallah, yəqin ki... Ona baxmayaraq, bəli, mən hər bir dövlətdə öz proqramı var və o proqramı ilə gedir. Bizdə də ki, öz proqramımız var, sağ olsunlar ki, belə şərait yaradırlar ki... Və biz də bax, orada olan bəzi görüntüləri sizə təqdim edəcək. Təbii ki, reklamdan sonra birbaşa Nuş olsun da həmin kadrlarda biz sizə göstəririk və bizimlə birlikdə Nuş edərik. Yaxşıdır. Amma ağız dadımızda biz heç zaman dəyişiklik etmirik. Çünki bizim ağız dadımızı, ağzımızı ləzzətə gətirən hər zaman möcüzədir. Kərə ləzzəti, kərə ətirli möcüzə yağları. Təbii bitkilərdən, bitki yağlarından hazırlanmış kərə ləzzətli möcüzə A və Y vitaminləri ilə zəngindir. Yeməklərimizə fərqli ləzzət, fərqli dad gətirir və bu yeməkləri daha da keyfiyyətləndirir. Həm də cibimiz üçün sərfəlidir. Plovlarda, salatlarda, şirniyyatlarda, digər yeməklərdə də bundan istifadə edə bilərsiniz. Bax, mən də möcüzədən istifadə edəm. Kotletləri burada qızardacam. Necə lazımdır? Ədalət bəy üçün xüsusi hazırlamışam. Hələ birazdan Ədalət bəy üçün xüsusi samsa da hazırlayacam. Samsa yemişsiniz, Ədalət bəy? Xarici ölkələrdə çox olursunuz. Ona görə də mən heç inanmıram. Samsa, ümumiyyətcə, mən sizə deyim də, bax, Qazaxıstanda özbəylər pişirirlər, türkmənlərin. Hələsinin özünün o samsa formasında var.
Bəli. Çox gözəl olur. Bəli. Və bayaq bizim söz verdiyimiz sujeti indi bax sizin üçün yayımlayırıq. Buyurun, izləyə bir yerdə. Baxaq. Uşaqlar bizim gələcəyimizdir və cəmiyyətimizin gələcək vətəndaşlarıdır. Sağlam bir gələcək qurmaq üçün ilk növbədə sağlam ruha və düşüncəyə malik uşaqlar yetirməliyik. Deyirlər, körpə evin daimi sevincidir. Körpə evin yaraşığı ailənin möhkəmliyidir. Lakin bu deyim digər ölkələrdə olduğu kimi bizim respublikamızda da özünü doğrultmur. Dırnaq arası valideynlər tərəfindən körpələr uşaq evlərinə, xəstəxanalara, hətta zibilliklərə belə atılır. Gənclərimizin düşünülməmiş atdıqları addım körpələrin həyatının məhvinə, işıqlı sabahlarının qaranlığa çevrilməsinə səbəb olur. İstədik ya istəmədik, xoşumuza gəldi ya gəlmədi, fərqi yoxdur. Demək olar ki, dünyanın hər bir ölkəsində uşaq evləri var. Dünyanın hər bir ölkəsində övladsız olan, həyatı boyunca övlad sevgisi ilə alışıb yanan valideynlər var. Bir tərəfdə də Allahın bu gözəl nemətinə xor baxıb, aparıb öz körpəsini uşaq evinə atan vicdansız ana ata da var. Hərçənd ki, bəzi uşaqlar kimsəsizlər evinə hər hansı qəza nəticəsində valideynlərini itirdiyi üçün düşüblər, amma bu o qədər də çox deyil axı. Nəyə başlayırsan burada? Elə hər şey. Bu uşaq evlərində gələcəyin həkimləri, müəllimləri, hüquqşünasları, rəssamları, rəqqasları, idmançıları və s. yetişdirilir. Böyəndə kim olmaq istəyirsən Şəhanə? Böyəndə müəllim. Nə adın? Victoria. Victoria, nə qəşəng adın var. Victoria, sən böyəndə kim olmaq istəyirsən? İngilis müəlliməsi. Sən böyəndə kim olmaq istəyirsən Türkan? Həkim. Onların gələcəkdə öz bilik və bacarıqları ilə Azərbaycanı dünyada layiqincə təmsil edəcəklərinə, gələcəkdə cəmiyyətin müstəqil üzvü kimi formalaşacağına mən inanıram. Uşaq evlərində olarkən diqqətimi bir şey çəkdi. Buradakı uşaqlar üçün gələn qonaqlar çox zaman əhəmiyyət kəsb etmir, ancaq onları qınamaq olmaz. Çünki gələnlər onlara nə doğma ata olacaq, nə də ki həsrətini çəkdikləri ana. Amma yenə də biz varıq. Yenə də biz onları atmayaq. Nəzirin, sən Ağa Kərim Ustanı tanıyırsan? Hə, Həzərt evdə televizorda görmüşəm. Bura həqiqətən də bir evdir və doğma bir evdir. Çünki buradakı hər bir uşaq, hər bir bala bizim canımız, ciyərimiz, öz azərbaycanlımızdır, öz qanımızdır. Ona görə də bunların heç bir arasında da biz heç bir fərq qoya bilmərik. Ay, o yaxşıdır, bu biri biraz başqa cürdür, bu dəcəl. Hamısı dəcəldir, hamısının da dəcəliyi bizə xoşdur. Və buradakı mehribanlığı burada yaradan müəllimlərə mən təşəkkür eləmək istəyirəm. Çünki bu evin özü də çox təmiz. Mən ev deyirəm, həqiqətən də bura evdir. Bura çox təmiz, yeməklər necə lazımdır öz qaydasında, qabı, qaşığı, uşaqların geyimi, hər bir şey yüksək səviyyədədir. Biz hər dəfə gənclərin kiçik ehtirasının qurbanı olan körpələrə baxdıqca vicdan əzabı çəkirik. Çünki onlar böyüyəndə ilk sualı belə olacaq. Axı, mənim günahım nə idi? Niyə məhz mən dünyaya gəldim? Bu suallara cavab axtaracaq. Kimdən, nədən? Bu sualların cavabını tapacaq. Axı, onun cavab verəni belə olmayacaq. Həyata küsəcək, insanlara küsəcək. Hər zaman həyatda küs yaşayacaq bu atılmış körpə. Sən istəyirsən, mama gəlsin, sana aparsın. Amma biz onlara atılmış kimi baxmayaq, yanlarında olaq. Onların dərdinə, sevincinə, kədərinə şərik olmağa çalışaq. Biz onları oxşayaq, öz doğmalarımızdan seçməyək. Xəzər Media Mərkəzinin yaranmasının 10 illiyi ilə bağlı tədbiri Nuş Olsun komandası tək keçirmədi. Bakı şəhər Binəqədi rayonunda yerləşən uşaq sığınacaq evində keçirdi. Yarı böldük dikəmizi, gözlədik al səhəri, gözlədik al səhəri səni. Uşaqlıq, sən bizdən uzaq düşdün artıq, seni yeller apardı, yaz soyun eller apardı. Seni yumuşaklı, sen biz
Nuş olsun proqramına da xüsusilə təşəkkür edirəm ki, bugün bu gözəl aksiyanızı bizim sığınacaqda kimsəsiz uşaqlarla bərabər keçirdirsiniz. Bu gözəl gününüzü bizlərlə qeyd edirsiniz. Həqiqətən də sevindirici bir haldır. Sizə də Xəzər televiziyasına da dərin minnətdarlığımızı bildiririk ki, bizə dəstək oldular, bizi tək qoymadılar. Və Kəmalə xanıma da təşəkkür edirəm ki, belə gözəl istiqanlı uşaqlar yetişdirirlər burada. Oradakı uşaqlarla əyləndi, güldü, sevindi. Xəzər televiziyasının Nuş olsun proqramına mən ilk öncə təşəkkürümü bildirirəm ki, belə bir gözəl missiyanı, belə bir gözəl aksiyanı təşkil eləyib, efirdən əlbəttə izləyirik sizin proqramı, çox maraqlıdır, çox gözəl menyularla bölüşürsünüz. İnsanlar yəqin ki, xanımlar, daha çox ev xanımları bundan çox gözəl bəhrələnir. Mən ev xanımı olmasam da, amma mən özüm də bundan çox bəhrələnirəm. Və mən Xəzər televiziyasının 10 illik yübileyiylə bütün Azərbaycan xalqını təbrik edirəm. Ki, belə bir gözəl telekanal var və telemekanda bu qədər gözəl, uğurlu layihələr həyata keçirdir və hər zaman sosial sahədə problemləri araşdırmağa, aşkarlamağa bir mənalı şəkildə bu kanal xüsusi olaraq diqqət ayırır və mən bu kanalın bir çox verilişlərində, ekspert qismində, qonaq qismində iştirak edirəm və sizin bugünkü aksiyanız elə Azərbaycan Uşaqlar Birliyinin uşaq sığınacağında keçirilmə Məsələ də çox gözəl bir mesajdır. Digər kanallara da onu deyim, gözəl bir mesajdır ki, diqqətdən kənarda qoymadınız. Allah sizə hər zaman uğurlarınızı bol eləsin. Həqiqətən də uşaqlar bir sevincdir. Gəlin, onların sevincini əllərindən almayaq. Hər zaman onları güldürməyə çalışaq. Bəli, hər zaman güldürməyə, sevindirməyə çalışaq. Mən Kəmalə xanım, bax sizə də təşəkkür etmək istəyirəm. Çünki orada sözün əsl mənasında çox mehriban ab-hava yaratmışsınız. Və sözün əsl mənasında əsl Azərbaycanlı anası. Obrazında deməzdəm, siz əsl Azərbaycanlı anası kimi o uşaqlara necə lazımsa qulluq edirsiniz, necə lazımsa mərhəmət göstərirsiniz. Həqiqətən də çox təsirləndiricidir bunlar hamısı. Amma oradakı uşaqların o... Yaxşı halını görəndə necə ki onlara gözəl mehriban bəsləyirlər onları, onların qidaları ilə, onlarla hər kəsən öz balası kimi rəftar edir, öz münasibətini göstərir. Həqiqətən də bu fərqli hissdir. Mən də istəyərdim buradan Kəmalə xanımı salamlayam. Yəni, vaxtı ilə mən sizə deyim, mən o xanımı neçə illərdir tanıyıram. Həmişə neçə illərdir, 2000-ci ildən məni hara dəvət edib, hansı uşaq, uşaqlarla bağlı tədbirlərə, dövlət tədbirlərinə mən iştirak eləmişəm. Kəmalə xanım, Allah canımı sağ eləsin. Mən şadam sizi yenə də görməyə biz çalışmışıq neçə illər bir yerdə. Və bilirsiniz, həyat çox qəribədir. Yəni, ailə var ki, illərlə uşaq gözləyir. Aynə də var. Ailə də var ki, o uşağından imtina edir. Və mən sizə deyim, çox qəşəndə uşaqlardır. Təəssüflər olsun ki, bu uşaqları... Hər adama, yəni, bilirsiniz nə qədər adam var növbədə durub ki, o uşaqları götürsün. O qədərdir ki, istəyənlər. Təəssüflər olsun ki, yəni, bu böyük bir prosesdir, bu elə-belə deyil. Yəni, o uşaq oradan götürmək üçün bir çox sənədlər var və s. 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 Yəni, durub birdən-birə bütün uşaqları hamıya paylamaq çox elə bir şey yoxdur, çox çətindir.
Ona görə də hər kəsə övlad nəsib etsin. Amin. Heç bir evi övladsız, uşaqsız etməsin. Və biz də bax oradakı uşaqlara bir nuş olsun. Xəzər TV olaraq söz verdik ki, bizim bu gəlişimiz sonuncu olmayacaq. Axarıncı olacaq. Biz tez-tez ora gedəcəyik inşallah. Və o aksiyada da bizə yardımcı olan Ağa Food-un bütün işçilərinə mən dərin təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Mənim dostum Ağa Aşurov, sənə böyük minnətdarlığım var. Çox sağ olun hər kəs xüsusi təşəkkürlər və mən öz bax formam üçün də təşəkkür etmək istəyirəm Fayda Tikiş kampaniyasına. Ədalət bəy də bax bayaq dedi ki, formanı kim hazırlayıb? Deyəsən xoşunuz gəldi. Yəni maşallah səndə bir neçə dənə də bayaq gördüm. Verilişdə tamam fərqli idi rəngləri, amma bu efirdə tamam fərqli. Şirlə, pələnglə tamam. Aha. Pələngdir, o şirdir. Yox, pələngi istədiyim. Pələng, pələng biraz şirdir. Böyük oldu. Pələngi deyirəm, pələngdir yoxsa şirdir. Sadəcə şir. Yalnız şirdir. Təşəkkür edirəm Gülə xanım sizə. Çox sağ olun. Hər zaman mənə bax belə fərqli gözəl formalar, gözəl uniformalar hazırlayırsınız. Təşəkkür edirəm. Və mən təşəkkür etmək istəyirəm. Bax, bizim Noş Olsun komandasının bütün üzvlərinə. Bax, bu bayaq göstərilən video rolik mənim çox xoşum gəldi. Hər kəsimiz üçün maraqlı gəldi və bunu yığan bax, bizim montajçımız Mehriban xanım, sizə təşəkkür edirəm. Və oradakı səsi oxuyan, o gözəl həzin səsi gələn Gülnarə xanıma da təşəkkür etmək istəyirəm. Çünki Noş Olsunun bugün əgər 10 yaşıdırsan, Noş Olsunun ilk günündə onun studiyasına əlinə çəkic götürüb bir mıx vurub o studiyanın düzəlməsində də öz yardımını göstərən, ilk günündə Noş Olsunda olan Gülnarənin adını çəkmədən və ad günün mübarək Gülnarə demədən də keçmək olmur. Mən də bax burada kotleti artıq qızartdım. Samsalar buradadır. Samsaların üstünə qəşəng bir yumurta sarısı çəkim. Ədalət bəy, xəmir yeməklərinin arası necədir? Ən çox sevdiyiniz xəmir yeməyi hansıdır? Yox, sevmədi. Sevmədi. Xəmir yeməklərlə aram yoxdur, amma o xəngəl olur, qurutla, qazaq xəngəli qurutla. Soğutma kartofu da üstündə. Qəşəng. Kartof? Mən kartofla yemişəm. Yox, bizdə kartof. Doğrudan. Mənim atam o vaxtı rəhmətli bişirirdi, biz də yiyirdi, o qurutu gətirirdi kənddən. Onu qəşəng belə yavaş. İsti dəydiyəcəm qurut üstündə, qəşəng yumuşalı. Ədalət bəy, hansı yeməkləri ümumiyyətlə çox sevirsiniz və məsləhət bilirsiniz? Ümumiyyətcə, mən sizə deyim də, yəni günə bir 40-50 qram siz çörək yeməsəz, o vitamin çatışmamazlığı olacaq və bir neçə gündən sonra siz artıq onu necə deyim də, o zavod çörəyi var, bütün onun hamısını götürüb yiyəcəksiniz. Sonra görə də çalışın, az-az yeyin. Yəni, mütləq lazımdır həm çörək, mütləq lazımdır duz, mütləq lazımdır şəkər, amma onun da yəni miqdarı var. Şəkərlə amma razılaşmıram, ədalət bəy. Yox, şəkər gündə insan yeməlidir 30 qram. Ona görə də siz... Sizdə ümumiyyətcə nə yiyirsiniz gündəlik rasionda o şəkər var. Var. O ki qaldı, siz onun üstünə əlavə də şəkər. Əlavə də, məsəl üçün çayı. Adam var, şirin çay eləyir. 6-7 qaşıq şəkərlə bir yerdə. Bəli. Yəni bir çoxu o keçən dəfə kim idi? Deyir ki, çox şəkər yesəz şəkər xəstəliyi tutarsınız. Gülməli bir şey deyir. Elə bir şey yoxdur bəzilərim. Onu hansı həkim deyib bilmirəm valla. Amma artıq siz Allah eləməsin o xəstəliyi əgər və ucə şəkər xəstəliyini tutmuşsa, ondan sonra yemək olmaz. Hə, o düzdür. Amma belə ki, günə 30 qram şəkər yiyə bilərsiniz, günə 3 qram duz yiyə bilərsiniz. Hər şey qədərində. Hər şey qədərində, valla. Kərə yağı mütləqdir. Günə 40 qram, 50 qram balaca uşaqlara mütləq uşaqlıqdan öyrəşdirin. Verin kərə yağından adam kökəlmir. Ədalət bəy, bəli. Səhər yeməyində şəxsən mən sevirəm ki, 2 dənə yumurta, bir xorək qaşığı bal, bir az kərə yağı, duz və qəşən təndir çörəyini onluş eləyim. Sizin sevdiyiniz səhər yeməyi hansıdır? Yəni, onsuz səhər yeməyini təsəvvür eləmək olmur. Təndir çörəyi yox, amma ki, səhər tezdən əgər yumurta olsa, yəni qaynanmış olsa da yaxşı olardı, olar. Sonra nə dediniz, çay? Çay yox, çay içmirəm. Mənim çayla aram yoxdur. Sonra? Bal, yumurta, soğutma yumurta. Bir az duz və kərə yağı. Bir az duz nə qədər? Bir az, bir çimdik. Bax, indi fikir verin. Halallıq üçün. Siz o ki, təndir çörəyi yiyəndə artıq orada duz var. Duz var. Özdə, vay o günə ki, o təndir çörəyi dağlı çörəyi olar. Bəli.
Ona görə də yəni o duzun üstünə bir də duz yemək biraz artıq olur. Artıq orqanizmə əlbəttə ki. Səhərdən artıq körləyirsən orqanizmi. O ki qaldı bala. Bal ümumiyyətcə dünyada ən belə deyək də ən gözəl bir şeydir və xarab olmayan bütün belə deyək bu həmin o məhsullardan bal ən birinci yerdədir. Ona görə ki 3000 il bu yaxınlarda yerin altından bal tapdılar. Həmin o balı yəni heç bir keyfiyyətini itirməmişdi. Ona görə də balı çalışın səhər tezdən ac qarnına problem yoxdur. Bal kimi gözəl şey yoxdur mənim. Yoxdur. Bəli. Ona görə yumurta da olar. Yəni yesəz heç bir problem yoxdur səhər tezdən. Və kərə yağını onun qabaq mənim səhər... içirmişəm. Biraz alladım da mədəvizi biraz alladı. Səhər tezdən yeməmişdən qabaq yeməkdən sonra suyu içmək olmaz. Yeməmişdən qabaq. Qabaq. Bəli. Bir nə bilim bir. Öz aramızda sözün əsl mənasında kulinarsız ha. Yəni ki, bunu hər tərəfli necə lazımdır? Bu bəzi bizim peşəkarlardan da yaxşı danışırsınız ha bu barədə. Çox sağ ol. Mən çox həmişə bu bizim tanımışların çoxusu biraz belə deyirlər, fors eləyirlər. Bəli. Ki, yəni səhər-səhər mən qəhvə içməmiş, səhərimi açmıram. Qəhvəsiz mənim səhərim olmaz. Bu sizdə də var bu kapris? Ya. Ya elə bir şey yoxdur amma baxır tez, məsəl üçün mən bura gələndə tez bazar çay, bal, Naxçıvandan bizə bal gətiriblər. Qaçdım, gəldim. Yəni bir çoxu o səhər tezdən o səhər yeməyin elə bir mədəniyyətə çevirirlər. Bəli, o bizim mədəniyyətimizdir. Yəni görürsən səhər tezdən ya da zəng edirlər ki, adət biz sabah gəyirik. Səhər yeməyinə, yəni dəvət elə içəri şəhərə. Çörəkləri ilə, qəşəng kərə yağı ilə, nəhrə yağı ilə. Yağ demişkən, biz amma yağlardan yalnız üstünlük veririk möcüzə yağına. Çünki təbii bitkilərdən alınma yağ olan və əsl kərə ləzzəti olan bu möcüzənin fərqli dadı, fərqli ləzzəti var. A və Y vitaminləri ilə zəngindir. İstənilən yeməyə fərqli ləzzət gətirir. Cibimiz üçün də çox sərfəlidir. Hər kəs alıb işlədir və effektini görür. Bugün həmin bax bu yağdan Ədalət bəy, bəyəndisə uzaqdan Kiyevski kotleti oxşuyur. Haradasa, bilirsiniz, mən ləvənginin biraz modern formasını eləyirəm. Yəni ləvəngini toyuğun içərisinə qoyur. Mən sizi çox servis edeyim də. Toyuq indi sizdəki. Bəli, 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 bəli. İndi onu sizin üçün qəşəng servis edəcəm. Və fikriniz mənim üçün çox vacib, önəmli və olsun. Özə qəşəng bir sosumuz da var bizim, nar sosumuz. Bizim nar sosunun ailə üzvlərinin hər biri... Yoxsa nar sosu? Yox, nar sosu. Bu başqa şeydir. Yani. Bu evdə hazırlanmadı. Aha. Bunu da özdə bizim Nurdə xanım hazırlayıb. Mən bundan artıq bir həftədir danışıram. Çünki bununla bir ildə danışsam artıq az olmaz. Necə lazım? Çox qəşəng sosdur. No, sosda acılığı yoxdur. Dadı tamam fərqlidir, tamam başqadır. İndi bunun dadına baxarsınız. Mənə və o komentariniz lazımdır ki, görüm şərhiniz ki, sizin də mi xoşunuza gələcək? Nurda xanım dedüz, bax, Nurda xanım deyir ki, o bitən kimi mən yenisini də gətirəcəm sizin üçün. Onu dılmaq istəmir, bəli. Hə, və mən Ədalət bəyə sadəcə bir ifaçı kimi yox, həm də degustator. Kulinar, degustator kimi bax, yanaşıram. Ağa, bilirsən, onun ki, mənim üçün çox var, maraqlıdır. Mən sizə deyim, hamı da bilsin, mən 17 yaşından... Əslində aşmaz olmuşam. Tək yaşıyorum. Ona görə də, yəni başqa ölkədə tək yaşandı, məcbursan, nəsə pişirəsən. Orada nə ata var, nə ana var. Ona görə də həyat məni, yəni, elə öyrətdi ki, mən özüm-özümə yemək pişirirdim, özüm paltarımı yiyordum, özüm ütülüyordum. Ona görə də yeməyi biz bilirik. Yəni necə olmalıdır? Necə olur? Necə pişirirlər? Yeməyin təri var, bəli, yeməyin hazırlanmağını da, dadını da, onun nə ilə yeyərlər? Üstündən hansı içkidən içərlər? Ədalət burada, bəy. Burada Kiyevski kotlet kimi yağ yoxdur, axmadı. Yox, yağ yoxdur bəli, orada. Bəli. Bir məsələ də var.
Bu restoranlarda yeməklər çox yeyirsiniz? Bəli. Mən şəxsən restoranlarda yeməklər bəyənmirəm. Çox deyəndə yox. İndi hansı restorana gələndə ora gəlirsən ki... Söhbət Şadlıq evlərindən gedir ha. Bəli. Yəni bəyənirsiniz oradakı yeməkləri? Mən adlarını çəkmək istəmirəm, amma bir neçəsi var. Doğrudan da yəni yaxşıdır. Mən adını yenə də deyirəm, çəkməyəcəm, amma o zaman siz onun bir dadına baxın. Mənə deyin görüm. Bundan hansısa restoranda var? İndi mən elə gəlir ki Amma biraz duzlu oldu ha, qardaş. Ha, yox, yox, yaxşıdır. Mənə elə gəlir ki, indi pisad... Mənim özümə də maraqlıdır axı, deyənim, bir özüm də baxım. Həzə bütə-bütə çıxdır ama. Deyəcək normal. Mən duz yemirəm. Siz bir dənə qəşəm mahnı oxuyun, mən su içim gəlirəm. Doğru, yaxşı. Senin adın nedir ay güzel? Senin adına kurban olmam. Ne yalan söyleyeyim sana güzel? Koyma beni bir gün tek soldun Aydız geçme bizim mehleden Geçme bir de geçme Ama bakıp sana heyran olur Ne olan bir söz alım senden Bir söz alım Dayan gitme incime benden Dünya serindi güzel, alem serindi Sevgi bir baldı güzel, o da senin Gözler serindi güzel, sözler serindi Vallahi bir yüreğim var, o da senin Neler dedim, ne diller döktüm Geldi geçti bizim mahalleden Ne isteyirsen denen gülüm Göyde ulduzlarda denrem Ay kız geçme bizim mahalleden Geçme bir de geçme Bu yürekte neler var neler Vahidin gazeller imenden Dayan gitme incime benden Dünya serindi gözel, alem serindi Sevgi bir baldı güzel, o da senin Gözler serindi güzel, sözler serindi Vallah bir yüreğim var, o da senin Скажите мне, мои друзья, как же дальше жить не знаю я. Каждый день во сне и наяву, как же я обнять ее хочу. Ты одна на свете всех милей, не ходи по улице моей. Сердцу моему больней, больней, от любимой девушки моей. Черный глаз, родная, с ума схожу я Ищу я их, красотка, не нахожу О, Боже, милостливы, хожу-брожу я От черный глаз, любимых, с ума схожу Dünya serindi güzel, alem serindi Sevgi bir baldı güzel, o da senin Gözler serindi güzel, sözler serindi Vallahi bir yüreğim var, o da senin